Axşamın xeyir Vüqeyr. Yəni indi axşamda bilmirəm sən nə vaxt qulağa sızacaqsan axşamda. Vaxtın xeyir, hər vaxtın xeyir. Nəysə ad günün mübarək, böyük oğlan olasan, həyatda nə arzuların var hamısına çatasan. Həmişə sevdiklərinlə birlikdə bir həyat yaşayasan. O gün olsun. Nə vənət deyəcə, iticə, kök deyəcə, gözsün də dadiba, axıra kimi. Əlimdə gitar var, bəlkə də fikirləşsən ki, sənə mahnı yazmışam. Mən sənə niyə mahnı yazdım? Yə, sevdiyim deyirsən, bir şey deyirsən, o səhəbi bir dəfə eləyirəm. Bu qədər. Bir də arxadan solo gedək. Oldum onunla nətirək, mənə lazım nədir, heç mənə lazım nədir, mənə lazım nədir, özgəsinə sağlamayır, mənə lazım nədir, heç mənə lazım nədir, mənə lazım nədir. Bir də bunu deyim ki, kreativ video olduğuna yerə bax, saqqalım olmadır, heç belə görməmsən məni, ümumiyyətlə heç də görməyəcəksən, ümumiyyətlə, dedim kreativ bir şey olsun. Mənim kreativliyim də belə oldu. Mən Tutanxamon oxuyuram. Güzel ad günün mübarək. Qardaşlarım, ilk öncə can sağlığı, xoş qəlbli, ailələrlə hər zaman bərabər olmağımı arz edirəm. İkinci olaraq da sənin necə deyir, uşağımızın sandığına görə, yəni gözümüzün qabağında böyüdüyünə görə, görəm ki, sənin necə potensialın, sənin necə daxili gücün var. Hər zaman o gücdən istifadə edərək qabağa getməyi arz edirəm. Hədəflərimə çatasan, necə ilinliyim deməyəsən, hər zaman ailəmin dəstəyi ilə özünü əldə etdiyi uğurlara baxıb daha-daha böyük bir uğurlar qazanmağı arz edirəm. Öpürəm səni, mama yine hamı səni təbrik edir. Bir daha ad günün mübarək, xoşbəxtli, çoxlu-çoxlu pul arz edirəm. Can dost, gözəl insan Vüqara. Təbrik edirəm qardaş səni. Necə gözəl doğum günlərə keçirəsən. Ailənlə, əzizlərinlə doğmalarım. İnşallah yeni yaş, yeni uğurlar, bərəkət, xeyir getirər həyatına. Sən dəyərli qardaşsan, öpürəm səni, bağım olar. Xanım oğla, qardaşımı sənə təbrik edirəm. Sənə ən birinci can sağlığı arzulayıram. İnşallah ailənlə, oğlunla, gələcək bebişinlə xoşbəxt olasan. Yeni açdığın işində uğurlar qazanasan inşallah. Yüksələsən. Sənə uzun ömür yaşamağa da yarım razı edirəm. Ürəyində nə arzu var, sənə məqsədin varsa, onların reallaşmasını özləyirəm sənə, öpürəm sənə. Ad günün birdən mübarək. Mən də öz növbədə səni təbrik edirəm Vüqar, neçə belə illərə inşallah. Yəni öz şəxsi həyatında, işində sənə bol uğurlar arzulayıram. Ad günün mübarək. Salam Vüqar, səni ad günün münasibəti ilə təbrik edirəm. İnşallah ömür boyu sevdiklərinlə bərabər uzun bir ömür yaşayasan. Sənə uzun ömür, can sağlığı arzulayıram. Həyatda uğurların bol olsun. Bütün ömür boyu üzündən təbəssüm əksik olmasın. Allah səni bütün arzularına çatdırsın. Çox sağ ol, hələlik. Əziz Vüqar, ad günün mübarək olsun. İnşallah hədəflərlə sürərsən və bizim yerimizdən daha yüksək yerlərdə olar. Necəsən Vüqar? Sən ad günü təbrik edirəm qardaş. Necə belə gözəl illərə, necə belə gözəl ad günlərə qeyd eləyəsən. Həmişə sevgilərimin yanında olasan. Qoy, arzu edirəm sənə, qoy, hər yaşın üstünə yaşayanda sən təəssüf eləməyəsən ki, bir qozaldım, əksinə. Sevinəsən ki, gör bu illər ərzində, bu illin günləri ərzində mən nə qədər gözəl günlər, saatlar yaşadım. Xoşbəxt anlar yaşadım. Allah təala sənə övlad verib. İndi inşallah, yəqin ki, yenə də övladın olar. Hər neçə övladın olacaqsa, Allah bu onları sənə göz doğusu versin, mələk. Ən böyük sənə nemət olan
ailə səadətli insan üçün bir də xoşbəxtlikdir. Mən sənə onları arzuluyorum. Bir də ki, təbii ki, bir iş yoluna kimi bir yerdə daha böyük uğurlara inşallah. Salam qardaşım, axşamın xeyir olsun. Sənə təbrik edirəm, 100 yaşayasın, ailə səadəti, gözəl günlər, bala səadəti arzulayıram sənə. Təbrik edirəm sənə qardaşım, 100 yaşa. Müqar, təbrik edirik, Allah sənə can sağlığı versin. İnşallah ailəmlə həmişə xoşbəxt olasan, bir yerdə qocalasız, yaşlanasız, 100 yaşayasın inşallah, öpür bacı səni. Bir daha təbrik edirəm. Vüqar, salam. Sənin ad gününü təbrik edirəm. Can sağlığı, ailə xoşbəxtliyi arzulayıram. Sən çox yaxşı qohumsan. Çünki həmişə bizim qohumları bir araya yığıb, yəni xoş bir ab-hava yaratmaya çalışmışsan, birlik, topluluq yaratmaya çalışmışsan. Buna görə sənə ayrı təşəkkürümü bildirirəm və çox sağ ol deyirəm. Yaxşı ata olasan oğladın üçün, o da sənin üçün yaxşı övlad olar. Bilirsən ki, ömrümüz ağ və qara xətlərdən ibarətdir və doğrusu budur ki, ağ xətlərdən keçən qara xətlərdən keçməlidir. Amma sənə onu arzulayıram ki, mümkün qədər az qara xətlərdən keçəsən və hamısı səni yanıtsın. Bütün insanlar yaxşı əməl və pis əməlləri olur. Sənin yaxşı əməllərlə görə arzulayıram ki, sən üçün qarşı yalnız və yalnız yaxşı əməlli, xoş əməlli insanlar çıxsın və onlarla işləyəsən, onlarla yaşayasan, onlarla dostluq edəsən. Siz əmioğlu Vüqar, sənə təbrik edirəm. Neçə bundan gözəl illərə çıxasan inşallah, ailənlə, uşaqlarınla bir yerdə. Ürəyində nə arzular varsa, mən də onların hamısını sənə arzulayıram. Öpürəm səni. Vüqar bəy, ad gününüz mübarək. Hər zaman ailənizlə, sevdiklərinizlə bir ömür, gözəl həyat diləyirəm sizə. Bir də dostlarınızı çox gözlətməyin. Ceyrə, sənə can sağlığı arzulayıram. Bu gün olsun balalarımın xeyrin görəsən, o qabaqda gələcək olan balığın da. Ailənlə xoşbəxt olasan, mehriban olasın, uzun ömür, işlərində daha ucalasan, inşallah. Can sağlığı arzulayıram sənə. Qar, səni təbrik edirəm, böyük oğlan olasan, inşallah. Heçə belə gözəl illərə çıxasan. Balalarınla, inşallah, ailənlə, ananla, atanla, sənə uzun ömür, can sağlığı arzulayıram. Sən çox gözəl evladsan, çox gözəl həyat yoldaşısan, çox gözəl atasan. Səndən həqiqətən də doğrudan da fəxr edirəm və qürur duyuram. Öpürəm səni, gün o gün olsun 50 illiyini, 100 illiyini qeyd eləyəsən inşallah. Mən çox istəyirəm. Sən çox gözəl dayısan. Məkələ? Salam, əsli tələbələr. Yaxşı görürüm. Vüqar, sənin ad gününü təbrik edirəm. Yəni, illər-illər əvvəl, 1990-cı ildə sən mənim qardaşım olaraq dünyaya gəldin. Və o vaxtdan bəri aramızda istəmsizcə bir rəqabət baş verməyə başladı. Yəni, məktəbdə olsun, universitetdə, məsələn, sən birinci girməyin, sonra mənim girməyim. Yəni, mən daha yaxşı bal toplamaq istəyim səndən, 1521 ondan yuxarı çıxalım, yəni. Amma, məsələn, amma insanın qardaşı olmasını bir müddətdən sonra dərk eləməyə başlayır və qardaşın nə mənaya gəldiyin bir sonradan, bir sürə sonradan dərk eləməyə başlayır və bir-birimizə dəstək olmamız gərəkdiyini, sağ olsun valideynlərimiz də bizə necə olması gərəkdiyini çatdırır.
Biz hər zaman bir-birimizə dəstək olmalıyıq. Səninlə birlikdə mən həmişə sənə dəstək olmuşam və həmişə arxandayım bütün elədiyin işlərdə. Vaxtıyla NLT-yə başlayanda, oradan ayrılanda belə həmişə demişəm ki, go forward bu qar. Yəni, ofis açandı özü və ondan sonra da jurnal açmaq istəmirsən, həmişə yanında olmağa çalışmışam, film eləmək istəmirsən. Və inanmışam ki, bir gün daha yaxşı yerlərə gələcək və daha yaxşı şeylər eləyəcək. Çünki sənin düşüncələrin, sənin xəyal dünyan çox zəngindir. Ya belə, sənin xəyal dünyan çox zəngindir və real şeylər düşünürsən. Düzdür, biraz real olmayan mövzularda da düşüncələrin var. Hansılar ki, gələcəyin işlərdir ki, Azərbaycanda hələ tətbiq oluna bilmir və onları da tətbiq eləyəcək. İnşallah o işlərində də mən hər zaman sənin yanında olacağım. Necə ki, indi hal-hazırda bizim Game Zone olsun, yanındayım və studiyamızı birlikdə açdıq. Hansı ki, məsələn, sən avadanlıqları aldın, mən dedim ki, açaq da, olsun da. Yəni, hər zaman biri, qardaşın biri fikir ürətən olmalıdır, digəri isə təşviq edən olmalıdır. Mən təşviq edən, hələ ki, təşviq edən bölümdəyəm hal-hazırda, lakin həmişə bir-birimizin yanında olaq. Necə deyərlər, namazda deyərlər, saflarınızı sıx tutun və səninlə həmişə çiğin-çiğinə saflarımız sıx olsun. Heç kim aramıza girə bilməsin və heç vaxt aramız pozulmasın, bunu arzu edirəm və hər zaman ileriyə doğru baxaq və yenilikləri biz özümüz iki qardaş gətirək. Acı mübarək bir daha, yeni uğurlu yaşlara. Yaxşı dedin ki, qardaş önəmlidir. Yəni, mən deyək ki, insan qardaş olmalı, hər bir insan qardaş olmalı həyatda ki. Əlbəttə ki, qardaş olmayan insanlar, qardaş olanlar mənimlə gəlir ki, bu həyatda bir adım da önlədilər. Çünki hər zaman insan, valideynlərin öz yeri, amma qardaşın və yaxud da bacının, yəni, müəyyən bir, belə deyim, ömür boyu insanın davam edəcəyi, yanında ola biləcəyi bir insan olması çox önəmlidir. Və hələ o ki, qaldı Vüqarına sən kimi qardaşlıq. Yəni, mən həqiqətən sizdən fəxr edirəm. Yaxşı, çox yaxşı deyim ki, inşallah aranızı heç kim girməsin. Allah qoysa bütün, o həmişə Vüqarda xəyal gücü zəngin olur. Amma o qəbul edir ki, sən kimdən genişdir. Yəni, ikimiz də qardaşıq deyər, yəni ikimiz də genişdir. Okey, amma o kreativdir və o həmişə fikirləri çoxdur. İnşallah o həmişə fikirlər verəcək. Sən ona dəstək ol, inşallah bir yerdə təki əzimkar ol. Əzimkar ol və heç vaxt geri dönməyə çalışma. Yəni əzimkar, dümdüz, getdi. Həmişə fikirləri ondan həmişə maniyələri birlikdə aşacaq inşallah. Elədir. Vüqar həmişə deyirəm, məsələn, Vüqarda kreativ ideyalar çoxdur. Amma biraz şey üstünə gedən kimi deyir, hə, yaxşı bunu eləməyə, amma inşallah elə olmasın. Həmişə irəli getsin, həmişə belə deyək, uğurlar qazansın Allah qoysa. Dağ kimi qardaşımdır. Övladlarının belə deyək, inşallah biri Faiq var, bir dənəsində gələcək Allah qoysa, sağ salamlar. Onlar da iki qardaş olaraq. Amin, və ya da bacı qardaş necədirsə, Allah sağlamlıq versin. Və onların hər zaman başın üstünə rəsk eləməsin sənin ki, həmişə gözəl atı olasan, həmişə təbrik edirəm səni, neçə belə yaşları, inşallah indi neçə olur? 28 olur. İnşallah belə deyim, 68-də bir yerdə oturaq və bu mövzulara oturaq, baxaq. Bir də danışaq Allah qoysa. Uğurlar arzulayıram, təbrik edirəm səni. Bir də gələr dəfə inşallah danışaq, Allah fəlim. Təbriklər. Tamam qardaşım, sənə adı gönlə təbrik edirəm. Yeni yaşın sənə toplu uğurlar gətirir. Allah sana her şey verir. Güzel yoldaş, şirin ağıllı evlat kısmet edir. İnşallah bundan sonra her şey ürəyimi göre olar. Mən səni öz əkiz sayım kimi hiss edirəm. Həmişə bir yerdə gülmüşük, ağlamışıq, sevinmişik, həmişə. Mən səni el istəyirəm ki, sən mənim əkizimsən. Ona görə də yəni, mən səni bir təhsil qardaş kimi yox, ata kimi, dayaq kimi, sirdaş kimi görürəm. Səni çox istəyirəm. İnşallah Allah sənə hər zaman ürəyimə görə hər şey qismət edir. Sənə adı gönlü təbrik edirəm. Çoxlu öpürəm. Bilirəm, uzaqdayım, amma ürəyim həmişə sənləndə. Səni çox istəyirəm, canım qardaşım. Atam, sirdaşım. Thank you.
Bugün yani çok məsuliyyətli işə məni məcbur edir. Öz övladım haqqında nəsə demək. Çətindir adam öz yaxın haqqında danışmaz. Hərdən o hissləri güc gəlir, obyektiv danışa bilmir. Vüqar, heç bilmirəm Vüqar haqqında nə deyim, oğlum deyim, dostum deyim, qardaşım deyim. Çünki bu həyatda onunla həmişə yəni, qürur duymuşum və onu həqiqətən də söhbət eləməyə, oturub dərdini bölüşməyə ləyəqətli bir insan kimi görmüşəm. Mən Vüqara nə arzulayardım? Vüqar həyatın ən məsuliyyətli dövrünə qədəm qoyub, ata olub. Yəni, atanın boynuna düşən borclar var. Ən böyük borcu öz övladlarını bütün lazım olan işləri görmək, onların toyunu eləmək. Onlar üçün həyatda yolların açmaq üçün zəhdlər eləmək, əlindən nə gəlirsə övlad üçün eləməkdir. Amma valideynin boyundakı ən böyük borc övladına yaxşı ad qoyub gedmək. Mən Vüqarı arzu eləyərdim ki, öz həyatında bu məqsədinə çatsın, öz övladlarına yaxşı ad qoyub gedsin. Öz övladına yaxşı ad qoyub getsə, mən onun adı ilə tanınsam, mən də dünyanın ən xoşbəxt atası olaram. Uğurlu illər, sağlamlıq arzu edirəm. Vüqar, anan səni çox istəyir. Allah sənə can sağlığı versin. Sənə belə həyatda gözəl, mənalı, xoşbəxt ailələrdən biri olasınız. Ailünlə sənə xoşbəxtlik arzulayıram. Biz kimi inşallah siz də balalarınıza baxıb fərq edəyəsiniz. Mənim insaflı, vicdanlı balam, öpürəm səni. Ad günü mübarək mənim dəyərli həyat yoldaşım. Sənə həyatda hər şeyin ən gözəlini arzu edirəm. Çünki sən elə həqiqətən də həyatda hər şeyin ən gözəlinə layiq insansan. Sən mükəmməl ata, mükəmməl həyat yoldaşı və ideal insansan mənə görə. Heç kimə pislik eləməyən, istəsə belə bunu bacara bilməyəcəyə qədər təmiz bir insansan. O qədər böyük qəlbin var ki, səni həqiqətən yaxın tanıyanlar bunu çox gözəl bilir. O qədər vicdanlı, o qədər insaflı bir insansan ki, düşünürəm sənin kimi insan çox az sayda qalıb. Allah sənə uzun ömür versin, can sağlığı versin. Allah sənə ailəmizin üçün əksi eləməsin. Səni çox sevirəm, səni çox istəyirəm. Yaxşı ki, mənim həyat yoldaşımsın, hər zaman səninlə fəxr eləyirəm. Mənim anam, atam, bacım, qardaşım, mənim sirdaşım, mənim hər an yanımda olan insan. Yaxşı ki, varımsan. Ad günü mübarək.